Bakı şəhər məktəbə qədər təhsil müəssəsləri və uşaq evləri idarəsi Suraxanı rayonunda uşaq evində müəllimin az yaşlını döyməsi ilə bağlı açıqlama verib. Qafqaz İnfonun verdiyi xəbərə görə, idarədən bildirilib ki, bu gün bəzi elektron informasiya vasitələrində Suraxanı rayonundakı 2 nömrəli uşaq evində müəllim tərəfindən uşaqlardan birinin döyülməsi ilə bağlı məlumat və video görüntüler yayımlanıb. Qeyd edilən hadisə ötən ilin dekabr ayında baş verib. Məsələni araşdıran komissiyanın qərarına əsasən dekabr ayında müəllimə Elnurə Qüdrət Məmmədova bu veya yol verdiği digər noksanlara göre işten azad olunup,